Azərbaycan son zamanlar İran-Azərbaycan münasibətindəki gərginlik qarşılıqlı hərbi təlimlərlə də davam edir. Ümumiyyətlə sizcə bu gərginlik regionda yeni təhlükələr yarada bilər mi? Əlbəttə, yarada bilər sözsüz ki, çünki tarixi olaraq Azərbaycanla İran arasında indi həmişə problemlər olubdur sözsüz ki və bildiyiniz kimi Azərbaycan əhalisinin böyük hissəsi müsəlmandır və şiədir və İran da bildiyiniz kimi bütün dünyada şiəliyi və yaxud İslamı yaymaq cəhdlərində olan bir ölkədir. Və bu nöqtə nəzərdən də Azərbaycana hansısa bir şəkildə müdaxilə etmək, burada da bir şiə dövləti yaratmaq, bu tipli ideyalar hər zaman mən fikirləşirəm ki, İranda olub və indi də təbii ki, bunları həyata keçirmək istəyə bilərlər. Amma ki, bunların belə deyək də, bir potensial Azərbaycanda ciddi şəkildə mən görürəm açıqcası. Çünki ölkəmiz və cəmiyyətimiz daha çox sekulyardır. Amma ilk növbədə nəyə baxmalıyıq? Ona baxmalıyıq ki, niyə bu gərginlik yarandı? Bu gərginliyə gətirən səbəblər nədən ibarətdir? Əsas məsələ budur. Bu da ki, mən fikirləşirəm ki, Ermənistan Azərbaycan sərhədində olan o gərginliyi, toqquşmalar və bunun yanında da İlham Əliyevin Zəngəzur ritorikası və bununla bağlı nəyin bahasına olursa olsun Zəngəzur dəhlizini biz həyata keçirəcəyik deməsidir. Və düşünürəm ki, bütün bu gərginliklər, son dönəm gərginliklər məhz bundan qaynaqlanırdı daha çox. Ümumiyyətlə, İran və Azərbaycanın rəsmi qurumları bir-birlərinin terror aktlarında iştirakları, həmçinin casus şəbəkəsi, qanunsuz silahla birləşmə yaratmaqda günahlandırırlar hər iki tərəf bir-birini. Ümumiyyətlə, sizcə bu məlumatlar reallığa əks etdirirmi, yoxsa siyasi təzyiq vasitəsidir? Bayaq mən dedim, İranın belə bir ideyası, istəkləri hər zaman olubdur. Sadəcə məsələ burasındadır ki, hal-hazırda artıq neçə illərdir ki, İran sanksiyalar altındadır, ciddi təzyiqlər altındadır, ümumiyyətlə, beynəlxalq aləmdə və bildiyiniz kimi qərb ölkələri İrana qarşı sanksiyalar elan ediblər və bu da İranın həm bu dönəm, bu bölgədə, həm də geopolitik olaraq imkanlarını ciddi şəkildə azaldıbdır. Sözsüz ki, amma yenə də ki, İran, mən fikirləşirəm ki, bu ideyalarından əl çəkmir. Təbii ki, o istəyir ki, dünyanın bir çox ölkələrində harda ki, şiələr var, şiə əhalisi var, orada İslam Respublikaları olsun. Yəni, bu hər zaman olub, mən bayaq qeyd etdiyim kimi, bu yeni bir şeydir. Sizcə, Amerika Birləşmiş Ştatları və Avropa İttifaqının sanksiyaları altında olan İranla Azərbaycan münasibətləri necə nizamlaya bilər? İranın Azərbaycana qarşı təhdidlərini necə liberallaşdırmaqlar bu dönəmdə? Bu dönəmdə mən bayaq qeyd etmişdim. Yəni, ilk növbədə məsələ, problem ondan ibarətdir ki, İlham Əliyevin ritorikası tam olaraq İranın belə deyə də, bu bölgədə maraqlarına toxunur. Yəni, İran açıq şəkildə deyib ki, Ermənistanla İran arasında olan sərhədini nəyin bahasına olursa olsun İran qoruyacaq. Çünki bildiyiniz kimi, əgər Zəngəzur dəhlizi olacaqsa, hansısa bir şəkildə, bu sanki İranla Ermənistan arasında olan bu dəhlizi, daha doğrusu sərhədi bağlamış kimi olacaq. Və İran təbii ki, bunu qəbul etmir. İndi mən fikirləşirəm ki, açığı artıq Azərbaycan tərəfi, yəni İlham Əliyev artıq gördüyünüz kimi bu Zəngəzur ritorikasını kənara qoyubdur. Daha çox İranla problemlər haqqında danışmağa başlayıb. Bu da daxili bir manipulyasiya, bir predmetinə çevrilibdir. Və düşünürəm ki, müəyyən bir dövr keçəndən sonra bu gərginlik də, necə ki, o Zəngəzurla bağlı o gərginlik var idi, eyni şəkildə aşağı doğru gedəcək, yəni enəcək bu gərginlik və hər şey daha əvvəlki vəziyyətinə qayıdacaq. Yəni, mən nə İran tərəfindən, deyəlim ki, Azərbaycana bir hücum gözləyirəm, nə də ki, Azərbaycan tərəfindən Zəngəzur dəhlizini güc yolu ilə də Ermənistandan almağı gözləyirəm. Mən isə bilirəm ki, bunlar hamısı bir ritorikaydır, bunlar hamısı bir manipulyasiyaydı və müəyyən dövr keçəndən sonra artıq bunlar hamısı unudulacaq və daha əvvəlki vəziyyətə qayıdacaqlar.